məktəbli geyimlərinin qiyməti keyfiyyəti sizi qan edirmi? Bəli, əlbəttə ki, çox gözəl. Yəni, hər bir yerdə də məktəb ləvazimatları açıblar. Yəni, çox gözəl. Bəyənirəm. Keyfiyyət də yaxşıdır, şükür. Sağ olasın bizim xalqımızə, millətimizə. Bu qədər. Bəzək, məktəbli geyimin qiymətindən də razı, keyfiyyətindən də razı. Məktəbli geyimin də uşaqlar, anası, atası alır. Mən də görürəm, razı. Anası da razı, atası da razıdır, uşaqlar da razıdır. Keyfiyyət də əladır, süperdir. Məktəbli geyimi alınıbdır, mənim nəvələrimin valideynləri alıb. Onun geyim forması olması məktəbdə çox gözəl bir tədbirdir ki, məktəbdə o bütün uşaqlar ümumi paltarda, eyni paltarda geyinib çıxırlar. Bir neçə il bundan qabaq, 10 il, 15 il bəlkə də beləcək, demək geyim yox idi. Hər kəs necə istəyirdi, o cürdə geyinirdi. Biri yaxşı geyinirdi, biri pis geyinirdi. O da kasıb uşaqlara təsir eləyirdi. Hansı ki, indi onu bümümləşdiriblər, bir formaya salıblar. Bu çox tədbirə layiq bir işdir, çox yaxşıdır. Amma qiymətindən xəbərim yoxdur. Rəngindən də xəbərim yoxdur. Ola bilsin ki, onlar da elə-belə onu tikən fabrikdir, zavoddur, elə-belə tikməzlər ki, yaxşıkən, yəqin ki, uşağın zövqünə uyğun nəyisə bir tikərlər. Hamının eyni geyimdə olmağı məncə yaxşı bir aldır, təbəqə fərqləşməsi yaranmış. Amma təbii ki, qiymətlər bahadır. Yəni, heç olmasa o keyfiyyəti qarşılığında yüksək keyfiyyəti versə, bəlkə də dəyər o qiymətə, amma keyfiyyətlərinə də baxanda görürsən ki, yəni o qoyduqları qiyməti görə deyil. Ona görə məncə əgər zəif keyfiyyət qoyurlarsa, təbii ki, çox bahadır. Yəni, bunu daha insanların büdcəsinə uyğun etmək olar. Yəni, şəhər cəmaatı bəlkə ona uyğundur, amma biraz qırağa çıxsaq, o onların büdcəsinə qədər, yəni qıraq sakinlərin büdcəsinə görə onların büdcəsini qat-qat artır. Yəni, o tərəfə keçir, ona görə məncə yəni, çox sərf etmir. Nəzarət olmalıdır bilərsən. Mən bəli, yəni bu qiymətləri aşağı salmalılar. Heç olmasa keyfiyyəti qaldırsınlar. Məktəblərin forması çox gözəldir. Çox yaxşı olardı ki, o forma müəllimlərə də aid olardı. Çünki müəllim geyimində ola bilsin ki, şagirdin fikirləri tamam parakəndə bölünür. Yaxşı olardı ki, məsələn, şagirdlərin məktəbli formasına mən üstünlük verirəm, müsbət kimi yanaşıram. Ancaq yaxşı olardı ki, təhsil naziri orta məktəb müəllimlərinin geyiminə də elə bir formada şamil edərdi. Yəni, mən bu hala müsbət yanaşıram, çox yüksək də qiymət verirəm ki, yəni məktəbdə ən böyük birinci şagirdlərin, eləcə də müəllimlərin intizamını, davamiyyətini, orada təhsilin formalaşmasını, yüksək qiymətləndirilməsinə mənə bir valideyn kimi yüksək qiymət verirəm. Bu şamil edilsəydi, təhsil nazirliyinin bu sahədə diqqət olsa daha gözəl olardı. Keyfiyyətlə qiymətlərinizə dəyərləndirirsiniz, deyilmi? Məktəblinin formasının keyfiyyətindən söhbət ki, əlbəttə ki, bəli. Məsələn, mən ona üstünlük verirəm ki, yüksək qiymət verirəm ki, məsələn, məktəblinin geyimi üçün təhsil nazirliyi hər hansı bir quruma tapşırıq verirdi. O da məsələn, aydın məsələdir ki, o quruma da yəqin ki, tikilişinə mi, formanın adına tətbiq edilməyinə yəqin ki, təhsil nazirliyi tərəfindən qiymət və nəzarətdə saxlayır. Ki, yəni şagirdlərin geyimində tikilişinə görə materialın keyfiyyətinə də qiymət verir. Buna da mən müsbət yanaşıram. Yəni siz necə istəyir təxmin etsin büdcə uyğun nəsədən başlasın qiymətlər? Bilirsəm, onu psaatçı adınədir, sadəcə olaraq psaatçı hər hansı bir ailədə valideyn istər-istəməz adınədir, qiymətindən asılı olmayaraq övladının məktəb davamiyyətinə onu artıq fikir vermir. İstəyər ki, uşağı məktəbli formasından təmin edilsin, məktəbə də davamiyyətini davam eləsin. Onun üçün mən ona müsbət baxıram. Düzdür, məsələn, təhsil nazirinin əlbəttə ki də lüqotu olan, məsələn, şəhid ailələri üçün, şagirdlərinə, Qarabağ əlilləri üçün şagirdlərinə, yəqin ki, onlara öz
yerini veribdir ki, şagirdlər pulsuz təmin edilsin. Bu vaxtda indi yəqin ki, təhsil nazirinin özünün adı nədir, qiyməti vardır.